Rahat Market müştərilərinin məmnuniyyəti üçün hər zaman müxtəlif kampaniyalar və endirim aksiyaları keçirir. Belə kampaniyalardan biri də Poz Qazan kampaniyasıdır. Marketdən edilən hər 30 manatlıq alış-verişə bir kupon düşür. Hər kupon isə 100% uduşludur. Bildiyiniz kimi artıq bir həftəyə yaxındır ki, Rahat Marketlər şəbəkəmizdə Poz Qazan lotereyasının start verilib. Yəni, bu lotereya adından göründüyü kimi yəni, müştərilərimiz yaxınlaşır müştəri xidmətlərinə, hansı ki 30 manatdan yuxarı alış-veriş edən müştərilərimiz lotereyada olan kuponları pozmaqla yəni, hədiyə qazanır. Bu lotereyada isə lotereyanın ən mühüm cəhəti odur ki, uduşsuz kupon yoxdur. Yəni hər bir kuponda uduş var. Yəni fərq etməz. Kuponu müştəri götürdüsə, pozdursa mütləq şəkildə oradan hər hansı bir uduş çıxacaq. Uduşa yəni mağazamızda olan məhsullar, qeyri-qida və qida məhsulları daxildir. Həmçinin burada televizor, ütü, fen və s. kimi hədiyyələrdən yararlana bilərlər müştərilərimiz. Gün ərzində minlərlə müştəri bu kampaniyada müxtəlif hədiyələr qazanır. Kampaniyada həm gündəlik ərzaq malları, həm də televizor, ütü, fen kimi dəyərli hədiyələr qazanmaq mümkündür. 100% hədiyyədir, bəli. Biz burada həmişə verilirik, həm də yaxındır, həm də səhvəldir. Ümumiyyətlə, bu kampaniya yəncədir, bax, 100% uduşdur. Gözəl, gözəl. Çox yaxşı. Belə həmişə buradan kartım da var, prosto yadından çıxıb. Gətirməmişəm, həmişə buradan alınır, mənim qarşımda da olur. Bəli, bəli, razıyam. Razı olmazım, həmişə bura gəlmək. Kampaniya yanvarın 6-sına kimi davam edəcək. Daha ətraflı məlumat almaq üçün Ulduz 55 51 qaynar xət nömrəsinə zəng edə bilərsiniz.